Amerika Birləşmiş Ştatının Qida və Dərman İdarəsi böyüklər və ən azı 30 kiloqram ağırlığında olan uşaqlarda anafilaksiya da daxil olmaqla həyati təhlükəsi olan reaksiyalarda allergik reaksiyaların təcili müalicəsi üçün neft spreyinin istifadəsinə icazə verib. Bu inyeksiya edilməyən anafilaksiyanın müalicəsi üçün ilk epinefrin məhsuludur. Ani həyati təhlükə yaradan allergiyalarda bu sprey əvəzsiz olacaq deyə Amerika Ağciyər və Allergiya Tibb Mərkəzinin direktor müavini Dr. Kelly Stone bildirib. Xüsusilə iynədən qorxan uşaqlara tez müdaxilə etmək asanlaşacaq deyə doktor əlavə edib. Preparatın noyabr ayından satışda olacağı planlaşdırılır.